Bugünkü görüşümüz iki məsələyə həsr olunacaq. İlk öncə ölkəmizdə və dünyada COVID-19 infeksiyasından mövcud olan cari vəziyyət barədə məlumat veriləcək. Briefingin ikinci hissəsində ölkəmizdə cari ilin yanvar ayından başlamış vaksinasiya kampaniyasının yeni mərhələsi bəyan olunacaq. Əvvəlcədən ilk öncə Yaqut xanıma söz vermək istəyərdim və cari vəziyyət, yəni COVID-19 infeksiyası ilə mövcud olan ölkəmizdə və dünyada olan vəziyyəti sizə təhlil edəcək. Buyurun. Təşəkkür edirəm, Teymur doktor. Mən də hər kəsi salamlayıram. Bildiyiniz kimi, keçən ildən başlayaraq Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən COVID-19 xəstəliyinin pandemiyası elan olunmuşdu və hal-hazırda da bu xəstəliyin dünyada türyan etməsi davam edir. Dünya statistikasına nəzər salsaq, artıq dünya üzrə yoluxanların sayı 155 milyonu keçmişdir və bu xəstəlik səbəbindən həyatını itirən insanların sayı da 3 milyondan çoxdur. Bundan bizim üçün daha önəmli olan məlumat gündəlik yoluxma saylarıdır, yeni yoluxanların saylarıdır və bildiyiniz kimi gündəlik olaraq dünyada 800 mindən çox yeni yoluxmalar qeyd olunur. Son həftələr bütün dünyanı narahat edən, bizi də narahat edən məlumatlar Hindistandan daxil olur. Ümumiyyətlə, dünyada ən çox yoluxanların sayları qeyd olunan ölkələrin sırasında Amerika Birləşmiş Ştatları, Hindistan və Braziliyadır. Lakin son həftələr bu mövzu üzrə gündəmə çıxan ölkə məhz Hindistandır. Təəssüf ki, biz hamımız bunu çox narahatçılıqla izləyirik. Hindistanda hal-hazırda hər gün yeni yoluxma və COVID-19 xəstəliyi səbəbindən ölüm saylarında rekordlar qırılır və bu istiqamətdə mutasiyalar mövzusu çox müzakirə olunur və mən bilirəm ki, bizim ictimaiyyəti də bu məsələ çox maraqlandırır. Bəli, artıq rəsmi olaraq təsdiq olunub ki, Hindistanda virusun yeni mutasiyası, yeni ştamı aşkar olunmuşdu. Bir neçə hissədə mutasiya baş vermiş bir ştamdır. Lakin mən yenə də bir həkim olaraq burada qeyd etmək istəyirəm ki, mutasiyalar viruslara xas olan bir prosesdir. Hər bir viruslarda, misal olaraq qrip virusunu da biz qeyd edə bilərik, daimi mutasiyalar baş verir. Hələ ki, Hindistanda aşkarlanmış ştamın və orada qeyd olunan mutasiyaların xəstəliyin gedişatında ağırlıq dərəcəsinə təsir etməsi haqqında heç bir rəsmi araşdırmalara əsaslanmış məlumatlar yoxdur. Və yenə də xatırlatmaq istəyirəm ki, Azərbaycanda bugün bu cür testlərin aparılması imkanı olan laboratoriya mövcuddur və bu testləri apara bilir. Yeni məlumatlar olduğu zaman, necə ki, Britaniya ştamı ilə biz dərhal eyni gündə ictimaiyyətə məlumat vermişdik. Yeni məlumatlar olduğu zaman biz yenə də bu barədə sizə məlumat verəcəyik, yəni narahat olmayın. Azərbaycandakı statistikaya gəldikdə isə bildiyiniz kimi biz bugün 5 may tarixinin statistikasını xatırlatmaq istəyirəm. Yeni yoluxmalarımızın sayı 1080, sağalanların sayı isə 2074 olmuşdur. Yəni beləliklə biz qeyd edə bilərik ki, təxmini 2 dəfə sağalanların sayı yeni yoluxanları ötmüşdür. Bu da müsbət dinamikanın olmasını göstərir. Bununla bərabər ölkədə 10 minə yaxın test olmuşdur. Nəyə görə biz test sayını qeyd edirik? Hər zaman təkrarladığımız kimi bizə yeni yoluxmaların sayı yox, ümumi aparılan testlərin daxilində pozitiv nəticələrin payı daha çox maraqlıdır. Bu istiqamətdə bəzi xatırlatmalar eləmək istəyirəm. Ən çox yoluxmalar, yeni yoluxmalar gördüyümüz aylar, noyabr-dekabr aylarında bizdə pozitiv nəticələrin ümumi test arasında payı 30%-a qədər çatmışdır. Bundan sonra bilirsiniz, sərtləşdirilmiş karantin rejimi tətbiq olundu və yeni yoluxmaların sayı kəskin olaraq azalmağa doğru getdi. Yanvarın 15-dən başlayaraq biz mərhələli şəkildə yumşalmalara getdik və yanvarın 18-dən çox vacib olan bir hadisə baş verdi. Azərbaycanda vaksinasiya prosesi başlanıldı. Bundan sonra yoluxmaların sayı artsa da belə maksimum çatdığımız rəqəmlər 2000-2500 arası oldu və o zamanlar pozitiv nəticələrin ümumi test arasında payı 19%-a çatmışdır. Bugün biz kəskin karantin rejiminə getmədən
Sosial həyatda bəzi aktivliklərimizi saxlayaraq deyə bilərik ki, xəstəliyin yeni yoluxmaların sayında mərhələli şəkildə enmə müşahidə olunur və bugün bizdə yoluxma əmsalı sadəcə 10%-a yaxınlaşır. Bu da çox yaxşı bir nəticədir. Beləliklə, qeyd etmək istəyirəm ki, bugünkü gündə epidemioloji vəziyyət Azərbaycan Respublikasında nəzarət altında saxlanılır deyə bilərik və müsbət dinamikamız mövcuddur. Xəstəliyin yaşlar arasında, yaş qrupları arasında bölünməsi də son vaxtlar ictimaiyyəti çox maraqlandıran suallardandır. Xüsusən də Britaniya ştamı ilə əlaqəli. Ona görə də xüsusən qeyd etmək istəyirəm ki, istər pandemiyanın başlanğıc mərhələsində, istər bugünkü gündə yeni yoluxmaların və ümumi yoluxmaların yaş qruplarında bölgüsü demək olar ki, dəyişməyib. Eyni faizlərlə davam edirik. Ən çox yoluxmanı biz sosial aktiv yaş qruplarımız 30-59 arası olan yaş qruplarında görürük. Və yenə qeyd edirəm, burada dəyişmə baş verməyib, eyni şəkildə davam edir. Necə ki, qadın və kişi arasında bölgümüz həmişə olduğu kimi Azərbaycanda qadınlarda yoluxma daha çox müşahidə olunur. Bölgələrimizdə yoluxmalara gəldiyində isə Bakı şəhəri ən böyük şəhərimiz və ən sıx əhalisi olan şəhər olaraq 54% yeni yoluxmalar Bakıda qeyd olunur və Abşeronda qeyd olunur. Rayonlarda isə ciddi, yəni diqqət cəlb edən bugünkü gündə heç bir dəyişiklik yoxdur, vəziyyət stabil olaraq qiymətləndirilə bilər. Bakının rayonlarında isə yenə də böyük rayonlarında belə bir yoluxmanın yüksək olduğunu qeyd edirik. Bu, Binəqədi və Xətai rayonlarıdır. Burada yeni yoluxmalar hər zaman yüksək olmuşdur. Yenə də çıxışımı yekunlaşdıraraq qeyd etmək istəyirəm ki, bugünkü gündə ölkəmizdə epidemioloji vəziyyət stabildir, amma gəlin unutmayaq, biz buna nə ilə nail olmuşuq. Çox düzgün aparılan həm karantin siyasəti, həm vətəndaşlarımızın doğru yanaşması, fiziki məsafənin saxlanılması, maskadan hal-hazırda daha çox və daha doğru istifadə etmələri bizi gətirib bu məqama çıxarıb və biz hamımız çalışmalıyıq ki, bu nailiyyətlərimizi itirməyək. Əlbəttə, çox vacib mən qeyd etdiyim məsələ yanvarın 18-dən başlayan vaksinasiya prosesidir ki, bu haqda daha geniş məlumatı Teymur müəllim verəcəkdir. Çox sağ olun. Çox sağ olun, Yaqub xan. Bildiyiniz kimi, Azərbaycan Respublikasının Nazirlər Kabineti 2021-2022-ci illər üçün COVID-19 xəstəliyi əleyhinə vaksinasiya strategiyasını qəbul etmiş. Həmin strategiyanın mühüm məqsədləri və prinsipləri sizə bəyan edilmişdir 3 ay bundan öncə təxminən və bu prinsiplərdən əsasları onları sadalayacağım. Könüllülük prinsipi idi, şəffaflıq prinsipi idi, təhlükəsizlik prinsipi idi, ədalətlilik prinsipi idi. Yəni, bu prinsiplər tam qorunmaq və riayət etməklə həmin vaksinasiya kampaniyası cari ilin 18 yanvar tarixindən başlayaraq geniş miqyaslı ölkəmizdə aparılır, uğurlu aparılır. Müəyyən rəqəmləri sizin diqqətinizə çatdıracağım. Tibb işçiləri, səhiyyə işçiləri arasında demək olar ki, məqsəd qrupları 90% qədər artıq vaksinasiya olunub. Bunlardan sonra təhsil sektorda çalışanlar bu rəqəmə yaxınlaşırlar. Eyni zamanda xüsusilə vurğulamaq istəyirəm ki, halbuki son 2 həftə ərzində tədricən çarpayı fondunda yatan xəstələrin sayı bizdə get-gedə azalmaqdadır. Reanimasiyada yatan yaşlı xəstələrin sayı düşsə də əhəmiyyətli qədər, o istədiyimiz qədər sürəti göstərmirlər. Bu da onunla əlaqədərdir ki, bilirsiniz, yaşlı qrup həmin xəstəliyi daha ağır formada keçirir. Bəlli olduğu kimi, dünyada hal-hazırda vaksin uğrunda həqiqi bir müharibə gedir. Vaksinların bölgüsü ölkələr arasında qeyri-ədalətli gedir. Buna baxmayaraq, ölkə başçımızın, möhtərəm cənab Prezident İlham Əliyevin müdrik siyasəti və beynəlxalq nüfuzu sayəsində
ölkəmizə vaksinlerin davamlı olarak getirilmesi tam təmin edilib. Bunun nəticəsidir ki, bugünkü briefingdə birazdan sonra strategiyamızın növbəti mərhələsini bəyan edəcəm sizə. Son zaman elmi çevrelerdə, beynəlxalq elmi çevrelerdə artıq vaksinasiyanın mövsümü xarakter daşıyacağını ehtimal göstərilir. Bu da o deməkdir ki, hər il mövsümü grip vaksinasiyası kimi COVID-19'a karşı olan vaksinasiyada olabilsin, ehtiyac duyulsun. Bununla alaqadar ölkəmizin rəsmiləri vaksin istehsalçılarının hamısı ilə, o cümlədən Avropa və Amerika istehsalçıları ilə birbaşa danışıqlardadırlar və müxtəlif vaksinların ölkəmizə gətirilməsi təmin ediləcəkdir. Bilirsiniz ki, vaksinlar müxtəlif platformalarda hazırlaşdırılır və ilk bizdə tətbiq olunan vaksin Sinovac şirkətinin CoronaVac vaksinidir. Bu da təhlükəsiz bir ənənəvi inaktivləşdirilmiş platformadır. Son günlərdə mediada geniş işıqlandırılmış, bilirsiniz, artıq ölkəmizə Vaxcevriyə və Sputnik V vaksını da gətirilib və onların da tətbiqində başlanılır. Beləliklə, multiplatformanın üstünlüyü nədən ibarətdir? Hər bir vaksin, bizim ölkəmizdə istifadə olunan və tətbiq olunan bütün vaksinlar təhlükəsizdir və effektivdirlər. Hal-hazıra bugünkü günə 1600 nəfər ilk dozanı, ikinci dozanı 600 min nəfər artıq almış və iki dozanı almış vətəndaşların arasında yoluxma sayları çox aşağı səviyyədədir və yoluxanlarda xəstəliyin ağır formasından tam qorunmuş olmuşdular. Bütün diqqətinizə gətirdiyim bütün məlumat bizə əsas verir ki, may ayın 10-u tarixindən etibarən Azərbaycan Respublikasının bütün ərazisi boyu Azərbaycan vətəndaşları, 18 yaşına çatmış Azərbaycan vətəndaşları vaksinasiya kampaniyasına qatıla bilərlər. Bu, böyük bir şansdır və bu şans ilk öncə vaksinların yetərli qədər olduğuna əsaslanır. Bu bir məsələdir. Və ikinci məsələ ondan ibarətdir ki, könüllülük prinsipi qorunaraq, eyni zamanda vətəndaşlıq məsuliyyəti hiss edərək bizim cəmiyyətimiz dünyanın qabaqcıl ölkələrindəki kimi vaksinasiya prosesinə kütləvi şəkildə qatılaraq qısa müddətdə normal həyata qayıtmağa şansı var. Bu şansı əldən buraxmaq olmaz və mən Səhiyyə Nazirliyinin rəsmisi olaraq hər bir vətəndaşı 18 yaşından yuxarı olan Azərbaycan vətəndaşları həmin vaksinasiya kampaniyasına qatılmağa çağırıram. Nəinki öz sağlamlığınızı və öz həyatınızı, əzizlərinizin, doğmalarınızın həyatlarını düşünərək bu kampaniyaya qatılıb qısa müddətdə normal həyata, cəmiyyətimizin normal həyata qayıdışını, ölkəmizin də normal aktiv fəaliyyətinə qayıdışını təmin edə biləcəksiniz. Bir məsələni də vurgulamaq istəyirəm. Vaksinasiya olunmaq heç də həmin infeksiyadan digər qorunmaq vasitələrdən imtina və ya inkar etmək mənasını daşımır. Hal-hazırda maska rejimi, sağlam məsafə, digər gigiyenik prosedurların olunması məcburidir və mütləqdir. Çıxışımın sonunda Nazirlər Kabinetinin yanında fəaliyyət göstərən operativ qərargahın qərarını diqqətinizə təkrarən çatdırmaq istəyirəm ki, qarşımızdan gələn
bayram günleri zamanı əlavə heç bir məhdudiyyət tətbiq olunmayacaq. Yeganə məhdudiyyət ictimai nəqliyyatla bağlıdır ki, o da Novruz bayramları günləri eyni məhdudiyyətdir. Hər birinizə qarşıdan gələn bayramlar münasibəti ilə təbrik edirəm. Hər birinizə möhkəm can sağlığı və təkrarən həmin vaksinasiya kampaniyasına daha aktiv, daha çevik qatılıb, hər birinizi, ailə üzvlərinizi, icmalarınızı, ölkəmizi normal həyata qaytarmağa kömək etməyinizi xahiş edirəm. Çox sağ olun.